Deməli, zərf və zərfliyin fərqi. Zərf və zərfliyin fərqi odur ki, zərf birincisi nə odur, bunu bilmək lazımdır ki, zərf nitq səsidir, zərflik isə cümlə üzvüdür. Cümlə üzvüdür. Deməli, nitq səsi kimi götürəndə, məsələn, yazırıq ki, cəld, asta, aşağı, nə bilim, yuxarı. Bunlar olur nə? Bunlar olur zərf. Çünki nitq səsidir. Amma zərflik cümlə üzvüdür. Məsələn, deyirik ki, Əli şəhərə getdi. Nə etdi? Getdi. Kim? Əli. Haraya? Şəhərə. Şəhərə burada oldu zərflik. Görün, cümlə üzvü kimi oldu zərflik. Zərflik. Amma bu nitq səsi kimi zərf deyil. Ayrılıqda götürəndə şəhər, hara, şəhər. Şəhər nitq səsi kimi olur nə? İsim. Ona görə də zərf ilə zərfliyi qatmayın. Və əlin bayaqdan qarışdırdığı odur. Tərz hərəkət zərfliyin ifadə vasitələri nədir? Tərz hərəkət zərfliyin, orada yazıb ki, tərz hərəkət zərfidir ifadə vasitəsindən biri də. Ona görə qarışdırır. Tərz hərəkət zərfliyinin ifadə vasitələri tərzi hərəkət zərfi feili bağlama bir də feili bağlama tərkibi. Bu nə deməkdir? Tərzi hərəkət zərfi, məsələn, burdan götürürük cəld. Deyirsən ki, o cəld gəldi. Məsələn, yazırıq ki, o cəld qaçdı. Qaçdı. Necə qaçdı? Cəld. Burada desək ki, zərfliyin ifadə vasitəsi nədir? Tərzi hərəkət zərfliyidir bu. İfadə vasitəsi nədir? Tərzi hərəkət zərfi. Amma burada gördün, zərflik ifadə vasitəsi nə idi? İsim. Burada da tərzi hərəkət zərfidir. Feili bağlamanda bilirik də. Məsələn, deyirsən ki, o cəhd gəldiyin yerinə deyirik, o qaçaraq gəldi. Qaçaraq. Araq ərək feili bağlama şəkilçisi deyildi. Necə gəldi? Qaçaraq gəldi. Oldu zərflik, ifadə vasitəsi də oldu. Feili bağlama. Feili bağlama birləşmələri yazıb təzə dərsdə. O feili bağlama tərkibi deyilir. Feili bağlama tərkibi də budur ki, məsələn, deyirsən ki, məsələn, o sürətlə qaçaraq gəldi. Necə gəldi? Sürətlə qaçaraq gəldi. Və yaxud da ki, üzü aşağı qaçaraq gəldi. Və yaxud da ki, bizə tərəf qaçaraq gəldi. Qaçaraqa birləşib hamısı bir yerdə tərkib yaratdığı da olur feili bağlama tərkibi. Ona görə də zərf ilə zərfliyi qarışdırmaq olmaz. Zərf nitq səsidir, zərflik cümlə üzvüdür. Və bir daha da yadda saxlayırıq ki, deməli, tərzi hərəkət zərfliyin ifadə vasitələri, tərzi hərəkət zərfi, feili bağlama, bir də feili bağlama tərkibidir.